müqavilətin özbaşınalıqlar, aclıq və səfalətə etiraz əlaməti olaraq Azərbaycan tərəfə keçmiş erməni hərbçilərlə söhbətimizdə müqavilətə gəldik. Hatırladan ki, 3 erməni hərbçisi Qrant Markosyan, Rafik Tigosyan və Vardan Sarkisyan fevralın 28-də Ağdamın ilgi düzü adının ərazisində könüllü olaraq Azərbaycan tərəfə keçdilər. Hərçi Ermənistan vətəndaşdır. Erməni hərbçiləri Azərbaycana keçmələrinin səbəblərini, hərbi hissədəki haqsızlıqlar və sağlamlıqlarına etinasızlıqla izah edirlər. Birdəki hərbçilərin hərbçi qospitaldaykən qaçıqlar. Birindəki sınıfdan əziyyət çəkdiyini deyən armabirli Qrant Markosyan hərbi hissədə bununla bağlı şikayətlərinin qulaq ardına vurulduğunu deyir. 4 aydır mən bunu onlara deyirəm. Deyirəm ki, belimdə sınır var. Bəlkə ağlayıram. Onlar isə buna əhəmiyyət vermirdilər. Bizi tez-tez döyürdülər. Nə bizə baxırdılar, nə də müalicə edirdilər. Buna görə dedim ki, artıq bu cür xidmət edə bilmərəm. Rota komandirinin yanına getdim və şikayət etdim. Yalnız bundan sonra batalyon komandiri bizi qospitala apardı. Orada bir həftə qaldıq. Amma bizi müalicə etmirdilər. Mən də sıxılırdım. Deyirəm, mənə dərman vermirdilər. Orada qarabağlılar da var idi, amma onlara dərman verirdilər. Bizə isə vermirdilər. Nə müalicə edirdilər, nə də qulluq edirdilər. Heç nə etmirdilər. Qrant heç bir müalicə almadan Xəzixanın xaricindir və onu yenidən hərbi xidmətini davam etdirməyə göndərdilər. Amma o da digər əsir yoldaşları kimi bu cür xidməti davam etdirmək istəməyib. Markosyan bu qənaətdədir ki, Qarabağda xidmət etmək onların borcu deyil. Halbuki o qondarma Dağlıq Qarabağ ordusunda xidmət edənlərin 90%-nin Ermənistan erməniləri olduğunu bildirir. Digər əsir Rafik Tigosyan isə Dağlıq Qarabağda xidmət etmək istəməyənlərdən küllü miqdarda rüşvət tələb olunduğunu deyir. Ümumiyyətlə o qondarma Dağlıq Qarabağ ordusunda dedaşı ilə də yüksək tələb olduğunu bildirdi. Orada dedaşıyla çox yüksək səviyyədədir. Biz nə vaxt pul alırıq, rabitlər əlimizdən alır. Hərbi hissədəki bir qədər yaşlı əsgərlər bizi döyür, öz işlərini bizə gördürürlər. Mən komandirə bildirdim ki, böyrəklərim xəstədir. Amma mənim sözlərim ciddi qəbul olunmadı. Əksinə vəziyyətim biraz əksikləşdi və məni qospitala aparmağa məcbur oldular. Amma burada da heç bir müalicə ala bilmədik. Qospitalın rəisi məni demək olar ki, qovdu. Ermənistanın hazırki prezidentinin soyadını daşıyan Vardan Sarkisyanın vəziyyəti isə digər əsirlərin daha kritikdir. O daxili orqanlarda ciddi problem olduğuna görə əslində hərbi xidmətdən azad olunmalı idi. Amma bunun üçün də ondan küllü miqdarda rüşvət tələb olunur. Məndən 15 min dollar istədilər, amma bizim bu qədər pulumuz yox idi. Ona görə də hərbi xidmətdə getməyə məcbur oldum. Mən hərbi xidmətdə olarkən çox ağır xəstəliyim var idi. Mən bununla bağlı rota komandirinə müraciət edəndə, o digərlərlə münasibətdə olduğu kimi məni də lağa qoydu. Heç diqqət yetirmədi. Buna görə də mənim xəstəliyim ağırlaşdı. Bu vaxt batalyon komandirinə müraciət etdim. Çox çətinliklə qospitala düşə bildim. Amma qospitalda heç bir müalicə almadım. Bəli, çoxlu alçaldılmalar, çətin işlərdən sonra bu işlik Azərbaycan tərəfə keçmək qərar verir və bir daha Ermənistana qayıtmaq istənilir. Oradan qaçmağa qərar verdik. Azərbaycana gəlmək istəyirik. Bilirdik ki, burada hər şey qaydasındadır. Ona görə də üçüncü ölkəyə getmək istəyirik. Çünki bizə Ermənistanda həyat yoxdur. Orada heç cür yaşamaq mümkün deyil. Ona əvvəl bu əsgərlər kimi Azərbaycana pənah gətirmiş parmağı tutmayan isə həmvətənlərinin düzgün qərar qəbul etdiklərini deməklə hələ Ermənistan ordusundan qaçanların sayının çox olacağını düşünür. Mən düşünürəm ki, bu insanlar çox cəsarətli addımlar. Çünki orada xidmət etmək mümkün deyil. Mən bunun səbəbini demişəm. Bu insanlar mənim çəkdiyim əzabları çəkdilər. Onlar çox optimist düşündülər və qərar qəbul edərək bura gəldilər. Bu insanlar xidmət etmək istəmiyiblər və xidmətdən qaçdılar. Bildiyim qədər bu adamın böyrəkləri ilə problemi vardı. Bununla da insanı götürüb orduya göndərirlər. Qeyd edək ki, hazırda Azərbaycan hökuməti Paruyunun 3-cü ölkəyə göndərilməsi istiqamətində danışıqlar aparır. Adı da Balayeva Sinacazadoğlu.